salam, axşamınızı xeyirli, maraqlı eləmək üçün bugün yepyeni tor layihəsi ilə qarşınızda köhnə dostumuz İradə İsaqdır. Çox maraqlı bir mövzuya toxunacağıq. Ətrafımızda tələlər, hilələr, torlar o qədərdir ki, bugün də birini sizə biz qururuq. Çünki heç düşməyəcəm, torlara, tələlərə aldanmayacağım desək də, bəzən onun düz ortasında görürük özümüzü. Bugünkü mövzumuz da çox maraqlıdır. Tələlər, torlar demişkən, ən böyük tələ tor elə sosial şəbəkələrdir. Yeni bir azar dalıb dünyanın canını, follow, like sayılarını artırmaq istəyənlərin sayı. Bax, bu qurbanları bugün verişimizə qonaq dəvət eləmişik. Bu mövzunu like eləyənlər Lider TV-də tor başladı. Belə, biz başlayaq torumuzu qırmağa, görək bu tora hansı qurbanlar düşəcək. Mən onları hələ qəhrəman demirəm, çünki qəhrəman bu toru yırtıb çıxanda olacaq. Mən istəyirəm ilk olaraq elə bu mövzumuz kimi par-par parıldayan gözəl geymiş Damla xanımı günümüzün gənclər tərəfindən bəyənilən və İnstagramdakı və sosial şəbəkələrdəki çıxışı da onu göstərir ki, o həddən artıq bəyənilir son günlər. Hüseyn Əzizoğlu son illər böyük aktivlik göstərir İnstagramda. Mən bilə Damla xanımda 419 mindir, sizdə 474 min izləyiciniz var. Bu haqda danışacaq, mən növbəti Talih Yüzbəyevi dəvət eləmək istəyirəm. Bu da çox sevilir, düzdə onun bayanları biraz uzundur. Bu haqda da danışacaq və növbəti qonağımı hələ təqdim eləmək istəmirəm, çünki ürəyimdə bir sualım var. İstəyirəm studiyadan soruşum ki, Azərbaycanda onlar kimin İnstagramda daha çox follow qazandığına inanırlar. Kimdir sizcə bu insan? Ən çox follow bizdə İnstagramda kimdədir? Röya Ayxandadır. Sevil-sevic bacılar ola bilər. Sonra, belə baxdım ki, bilən olmadı, amma Azərbaycanda 1,2 milyon followers olan bir insan var. Sahib Rızaevi dəvət eləmək istəyirəm bu məsələnin ası. Təşəkkür edirəm hər birinizə gəldiyiniz üçün. Sualı elə birinci gələnə verim də. Damla xam, həddən artıq yüksək sürətlə siz məşhurlaşdınız. Məsələn, köçən il mən Damla adında birini tanımırdım. Amma indi bu sosial şəbəkələr, Markın atasına rəhmət mi oxuyaq? Yəqin oxuyaq. Sizi bizə tanıtdı və sizin simanızda bir neçə belə cavanları bizə tanıtdı. Necə məşhurlaşdı siz özünüzdə bilmədən? Əvvəllər tamamilə uzaq idim. Yəni, heç meyilli də deyildim, maraqlı da deyildim. Sonralar düşündüm ki, mən onsuz da efirlərə çıxmıram. Çıxanda çox az-az çıxıram. Öz yazdığım, hazırladığım yeni mahnıları efir vasitəsilə təqdim edə bilmirəm. Bunun həm maddi tərəfləri var, başqa təbii ki, problemlər də var idi. Bu məsələlərlə dolayı qərarı aldım ki, özüm üçün bir Instagram səhifəsi açım. Günlük olaraq şəkillərimi, mahnılarımı yavaş-yavaş paylaşım edərək öz dinləyici auditoriyamı qazanım. Və şükürlər olsun ki, bu pis də nəticələnmədi. Dinləyici özü hər şeyi çox gözəl ayırt edə bilir. Səmimiyyəti də, sadəliyi də, orada yazılan hansısa bir kəlməni də, paylaşılan bir şəkili də. Çünki hər bir şeyin detallarına qədər diqqət edirlər. Geyimindən, saçından, makyajından tutmuş, paylaşdığınız şəkilin altında yazılan kəlmələrə qədər. Aydındır, doğrudur, belədir. Bəzən hətta yersiz tənqid edirlər, bu da var. Hüseyni biz çoxdan tanırıq artıq. Hüseyn məşhurlaşıb demək olar. Hüseyn, necədir münasibət? Ümumiyyətlə, İnstagramda olmaq hissi necədir? Deməli, bizdə İnstagramda 474 mindir. Hətta bu gecə 475 min olub. Təbrik edirəm. Bizə Facebook da var. Deməli, orada da 200 minə yaxın izləyicimiz var, yəni səhifəni bəyənən, təkcə videodan baxışından gedirmir. Plus YouTube kanalımız da var və bizdə məsələn 474 min izləyicimiz var, amma bir vaynımıza, bir videomuza 333 min göstərir, amma tam baxışı 600 min, 700 minə gəlir. Niyə elə kəsir? Yox, kəsmir. Sadəcə olaraq, məsələn, bizdə bir... Statistika ilə göstərir. Statistika ilə göstərir. Məsələn, 50 saniyəli videonun 45 saniyəsi video özüdür, qalan 5 saniyəsi bizə baş sponsor olan insanın logosunu vurmuşuq. Və tam 45 saniyə baxanda o gedir statistikaya. O görsədir 600 min, 700 min. Harada bizim bir videomuza gəlir, baxış çıxır 1 milyon, milyon yarım. Hətta bizim bir videomuz var ki, bu günləri bəlkə 30 milyon, 40 milyon çatıb, hansı ki... Çox danışmayacağım o vayın haqqında. Bir türk insan taksi şoförünə yaxınlaşır. Yəni, bu video Türkiyə mediasında da müəyyən qədər gündəmə gəldi, çıxdı. Ən böyük səhifələr paylaşdı, bizim böyük səhifələrimiz də paylaşdı. Yəni, bizə izləyici çoxdur. Məsələn, bu günləri mən də o 474-ə vuraram
çox şey gəlib onu 1 milyon, 2 milyon, 3 milyon, hətta 4 milyon edə bilərəm. Amma gəlmiş. Bəli. 4 milyon edən oğlanlar burdadır. Tezcilirsən atmıram abi bunu. Ya Allah, yəni sən atmaq fikrim yoxdur. Yəni əsas sosial şəbəkədə baxışdır. Bəzən bizdə heç kəs gəlib deməz ki, mənim baxışım, yəni baxışa panel vurmaq olur. Sakop yəni bizim baxışa məsələn, da olur. Bizim komentə də olur. Olur. Yox, bizim məsələn sosial şəbəkədə olan profillərimizin, səhifələrimizin qorunmasına Sakop baxır. O işləri, yəni ona güvəndiyimiz üçün. El arasında Sakop deyil. Bəli, Sakop deyirlər, sahib dadır. Biz baxışa panel vurmuruq. Sakop özü də çox qəşəng bilir. Yəni Azərbaycanda istifadə eləmir. Yəni follow barəsində. Daha önce mən təklif eləmişəm ki, sən bəs vuraq 500 min, 600 min bəzi vaynerlər gəlib səni keçir. Bəli, mənə də elə bir təklif gəlir. Mən qəbul eləməmişəm. Çünki mən saxta istəmirəm olsun. Çox adam mənə deyib ki, bəlkə panel vurursan. Yəni həmin insanı mən götürüb küçəyə çıxmışam Tarqovdan. Yəni bir dənə Tarqovun başından o birisi başına gəlmişəm. Yəni insanlar 5 yaşından tutmuş uşağa kimi, harasa 60 yaşında insana kimi bizə yaxınlaşır. Bizim studiyamızda bir balaca var. İndi 8 yaşı var onun. Onur sizi görən kimi dərhal çəkdi və hara qoydun onu Onur? Neylədin onu? Qardaşına göndərdi. Hə, görürsünüz. Yəni məşhurluq burada görünür. Talih Yüzbəyov bizdə Facebookda çox aktivdir. Aktualdır onun videoları və xüsusən son dövrlərdə mənim xoşuma gəlir o xarici mahnıları götürüb bizim sözlərlə. Və burada mənə bir sirr açın. Siz niyə Instagramda məşhur deyilsiniz? Facebookda at oynadırsınız. Yox, Instagramda ümumiyyətlə mən gec istifadə eləməyə başladım. Mən Facebookda daha, yəni əvvəldən Facebookda daha aktiv idim. Həm də Instagram üçün bizdə yəni sən bax. Yəni monopoliya ordadır. Hə, monopoliya ordadır. Yəni mən artıq vaxtlarda başladım. Yəni mən əvvəl Instagram sırf öz, yəni şəxsi profilim kimi idi. Öz şəkillərimi paylaşım və bağlı idi. Sonra baxdım ki, yəni Instagram da daha prosto mənim həm də mənim videolarım uzun olduğuna görə 3 dəqiqə, 4 dəqiqə Instagram biraz mənə bir növ çətinlik yaradır 1 dəqiqəyə görə. Ona görə orada bir növ özümü tutamadım. Sahib, mən əminəm ki, bugün Azərbaycanda hamı oturub sənə qulaq asacaq. Çünki mən sənə şok açıqlamalar gözləyirəm. Bizim söhbətimizdə demişdin ki, bir çox məşhurlar var ki, mən onlar üçün həqiqətən də o artırma işlərini görürəm. Və hətta demişdin ki, bu yaxında böyük bir proqnoz vermişdiniz. Nə proqnozdur o? Kim kimi keçəcək? Ad verməyə məsləhət deyil, yəni ad verməyə ad verə bilmərəm, istəməzəm, amma yaxınlıqda olacaq. Yəni, izləyici ilə bir nəfər gəlib keçsək hamıdan qabağa. Daha çox mənim də keçsək yox. Sizi də keçəcək? Bəli. Yəni, özümə ən çox vaxt ayırmıram. Özünüzə rəqib eləyirsiniz onu, yoxsa? Yox, rəqib görmürəm, çünki hamıya mən vururam, follow-u. Toru niyə qurmuşum? Mən istəyirəm bizim hörmətli ekspertlərimizə üstü çox. At çəkmirəm. Bəli, hələ ekspertlərimiz nələr bilir, nələr bilir. Vahid Qasımov, IT mütəxəssisi Azərbaycanda bu sahənin düzdür biliciləri çoxalıb, amma ən yaxşı bilicilərdən biri də odur. Hacıbə Heydərli, azxəbər.com saytının baş redaktoru, təsisçisidir və o da Instagramda və Facebookda o da qan eləyir. Nə olsun ki, bunlar azxəbər sayt, informasiya saytıdır. Mahir Məmmətli, Facebookun axsaqqallarından deyərdim, cavan yaşda. Onun bir kəlməsi ilə məşhur olan insanlar var, onlara da toxunacaq. İsa Şükürov, o da istipres.com saytının əməkdaşıdır və Show News adında bir səhifəsi var Instagramda. Orada da çox maraqlı paylaşımlar edir və monitorinqlər aparır. Vahid Məlim, bu nədir belə? Ney nədir siz, ay IT mütəxəssisləri? Bu tor deyil, bu texnologiyadır, bu bir yarışdır həqiqətən də. Bu da qaydasız bir yarışdır və burada udan o insandır ki, o həmin yarışa necə deyərlər, özünü çatdıra bilir. Yəni ki, texnologiyaları izləməyən insanlar dijital dünyada daimi olaraq uduzacaqlar. Siz heç vaxt bu Sagopun üsuluna istifadə eləmişsinizmi və edə bilərsinizmi? İnternetdə demək olar ki, bütün hər şeydən istifadə eləmişəm, çünki özünə ekspert ləqəbi taxmaq üçün insanın bütün hər şeydən nəinki nəzəri, eyni zamanda praktiki olaraq başa çıxmalıdır. Ona görə belə deyək də, nə oyunlar varsa onlardan vaxtilə çıxmışam. Bax, bu qədər artırıb bu insan. Nə fəsadı olar bunun? Fəsadı ola bilməz. İmtihası, məsələn, Instagramda hələ ki onun üstünə düşməyiblər, amma
Facebook-da belə şeylər var. Bir çox səhifə, məsələn, tutalım ki, elə bu yaxınlarda 1-2 həftə bundan qabaq şikayət eləməyə başladı ki, bizim tutalım ki, 100 min məsələn, like edənimiz var idi. Bu dəqiqə onların sayı 40 minə düşdü. Yəni Facebook fake rəqəmlərlə mücadilə aparır və ona görə də statistikanı normallaşdırır arada bir. Doğru. Ona görə də yəni buna fəsad demək olmaz, buna sadəcə ədalət deyilir. Bəli, bəli. Mən Azxəbər komun rəhbərindən Hacı bəydən soruşmaq istəyirəm. Hacı bəy, elə sizi də məşhurlaşdıran, deyək ki, Facebook oldu, amma siz Instagramda o qədər də belə aktiv deyilsiniz. Bəli. İnsanlar qıcıqlandı. Dedilər, boş-boş informasiyalar çox verilən mənasız xəbərlər, əlbət, ölüm xəbərləri. Mən deyə bilərəm ki, biraz bu təvəllüdən uzaq olsa da Azərbaycanda xəbər üslubunu Facebook-a gətirən ilk saat Azxəbər.com saytı olub. Çünki 2010-cu ildən itibarən biz ilk olaraq Facebook-da səhifəmizi yaratdıq. O zamanlar ciddi xəbər agentlikləri, xəbər saytları buna qeyri-ciddi baxırdılar və düşünürdülər ki, bizim öz kütləmiz var və bizim ehtiyacımız yoxdur sosial şəbəkədən gələn istifadəçilərə. Amma bu gün məsəl üçün bizim artıq 500 minə yaxın istifadəçimiz var. Vahid mənim dediyi amillər də var, amma indiyə qədər bizdən bir nəfər olsun silinməyib. Çünki Facebook səhifəmiz sıfırdan qullanan bir səhifə olub və bu gün də ən aktiv səhifələrdən biridir sosial şəbəkələrdə. Mövzu ilə bağlı İradə xanım demək istəyirəm ki, siz bayaq diz qurbandır. Mən düşünürəm ki, burada oturan hər dörd şəxs qəhrəmandır əslində. Çünki heç bir manat pul xərcləmədən, heç kimin dəstəyi olmadan ən azından özlərini sübut edib. Özünü Azərbaycan xalqına mən düşünürəm ki, Hüseyin, Damla və Fariz 100% pul xərcləməyiblər. Çünki Damla xanım YouTube-dan tüzdürüb, Hüseyin qardaşımız Instagram-dan, Fariz isə Facebook-dan. Tüzdürmə sözü nədir? Bu nədir bugün tının əhatəsində? Taliyyə qardaşımız Fariz, Fariz. Mən istirəm onları alqışlayam. Həqiqətən. Həqiqətən. Mən düşünürəm ki, İradə xanım, burada ən böyük qəhrəmanımız sahib qardaşımızdır. Çünki bu verilişdən sonra əminəm ki, bütün məşhurlar hamısı ona müraciət edəcəklər ki, ən çox qazanan olacaq bu verilişdən sonra. Ən çox karlı o çıxacaq. Mahir, siz Maral Tahir qızı düzdür, getdik də həbsxanaya düşdü yazıq qız. Maral Tahir qızını Maral Tahir qızı elədiniz ha? Yox, tam bir təsadüf idi. Maralın bir dəfə videosu çıxdı qabağıma, onu paylaşdım. Hamı mənim adımla indi bağlayır ki, Maralı sən məşhurlaşırdın. Veriş yazardılar bizi bir yerdə. Səndən sonra da mən qoşuldum aksiya. İkimiz eləmişik. Yəni, tam bir təsadüf idi. İndi Maral yəqin özü məşhurlaşmalıymış da. Ona görə sadəcə olaraq onu göstərmək lazım idi. Biz də çıxartdıq, göstərdik və tanındı. Allah qapısını açsın. Onda Mahir bəy mənə dedi ki, bəlkə bir dənə Maralında parodiyasını, yəni obrazını yaradasan. Hətta qarınma qədər balıqçılar zatlar yığdı. Yox, asan gördü. Nə oldu, bıraxdım, hətta Mahir bəy özü də paylaşdım. Yəni, mənə dəstək olanlardan biri də Mahir bəy olub. Yəni, həm sosial mediada, həm belə deyim də, müsahibə baxımında Mahir bəy özü dəyərli insandır. İstedadlı uşaqlara Mahir yolu verəndir. Maşallah, maşallah. Mən istəyirəm bizi bütün İsa'ya. İsa, siz tez-tez monitorinqlər aparırsınız və mənim xoşum gəlir ki, cavan da olsanız, gənc də olsanız, siz çox belə aktiv yanaşırsınız ki, bax, mən yaxşı bir xəbər qoyuram. Onun bir 5-6 dənə layıqı əskiyi olur, amma o birisiləri partlayır. Hansı xəbərlər partlayır? Məsələn, Damla xanım kimi gənc müğənnilər üçün həqiqətən Instagram əsl tanınmaq yeridir. Eləcə də, məsələn, Hüseyin qardaşım üçün istedadı var. Televiziyaya çıxa bilmir, tamaşada aktorluq eləyə bilmir, orada öz istedadını göstərir və pul qazanır. Amma digər müğənnilərə qalanda isə, məsələn, kifayət qədər məşhur müğənnilər kinasındakı Saqop deyir, onlar, məsələn, onun köməkdən istifadə edirlər, onlar özünü bir növ təsdiq etmək istəyir. Paneli vururlar, sayı artırırlar, like yığırlar. Hətta, məsələn, bir dostum var, məsələn, istifadə eləyib, 110 mindən çox onun izləyicisi var, fake followerlardır. Bir şəkilinə baxırıq, 15 min like gəlir. Video qoyur, videoya 300 prosmotor gəlir. Baxış sayı gəlir. Baxış gəlir. Yəni, bu artıq öz-özlüyünə heç dostum olmasa da öz-özünü ifşa edir. Öz-özünü ifşa edir. Ona da deyirəm ki, həmçin, sən video qoyma da. Sən elə şəkil qoy, status paylaş, video qoyma ilan. O səni ifşa edir ki, səndə yalancı, saxta izləyicilər var. Yəni, o kimi məşhurlarımız çoxdur, çoxluq təşkil edirlər. Özlərini sübut etmək istəyir. Hətta bir nömrə statusuna yaxınlaşan müğənnilər var ki, onlar da ondan faydalanırlar. Mən xalq artistləri tanıyıram ki, bax, heç onun Damla qədər izləyicisi yoxdur. Düzdürmü? Belə hər adından alıb, imkanı ilə, nə bilim, hər şeyi var. Amma orada at oynada bilmir. Bir söz var bir vaxt ki, uşaqlar var, şərait yoxdur. İndi mənə gəlir ki, bu Mark müəllim hamıya şərait yaradıb. Damla, siz nə düşünürsünüz? Bax, bu qədər rəqəmə gəlib çatmışsınız. Bu nə idi? Bu istedaddır, şov var orada, bax, nə inirsiniz siz orada insanları belə, nə damarı tutmuşsunuz orada, bax, mən nəyi qoyanda, açıq-saçıq şəkilimi qoyanda,
Yəni səmeriyəndə. Yəni hər kəs bilir ki, mən tamamilə açıq-saçıq geyimlərdən və görüntü olan şəkillərdən, yəni deyim ki, mən çimərlikdə şəkil paylaşıram və yaxud da ki, mən hansısa bir salonda hansısa bir proseduru keçirəm, açıq haramsa görsənir, paylaşıram. Buna görə mənə izləmə gəlir, mən özümə qarşı haqsızlıq etmiş olaram. Çünki həqiqətən tamamilə bu şeylərdən uzaqam. Sadəcə olaraq mən düşünürəm ki, istər şəkillərdə, istər videolarda səmimiyyət var. Mən necəyəmsə... Axı, şəkillər necə səmimiyyət ola bilər? Mən bir dən başa salım. İnsanın görüntüsü, gözü, geyimi, şəkilin altına yazıldığı kəlmələri, hər şey insanın özündən danışır. Bəlkə o sifətlər artıq vurulub. Məsələn, biz artıq onların hər üzünü görmüşük, davalarda görmüşük, özlərin gözdən salıblar. Bir də təzə simalar və çox xoş gəlir adamlara. Efirə bacardığım qədər gec-gec çıxmağa çalışıram. Efirə az-az görsəndiyim üçün dinləyici mən efirdə görüb doya bilmədiyinə görə o artıq məcburdur mənim səhifəmdə izləsin ki, Damla hara gedir, bugün nə geyinəcək, bugün hansı tərəfdədir, bugün nə paylaşacaq. Deməli, siz maraqlısınız. Bugünlə insanların bizim sevməyi nədədir? Onlara qarşı səmimi olmağımızda. Məsələn, bugünlər hansısa bir məşhur ictimaiyyətdə status olan insan çıxır efirdə, üzr istəyirəm ifadəmə görə nəsə deyir, bəlkə də səhv deyir və yaxud bilə-bilə deyir və onları özlərinə ağır bilirlər ki, çıxıb cəmaatdan üzr istəsinlər. İstəmirəm. Amma biz, məsələn, hansısa bir səhv hərəkət eləyəndə çıxıb millətin qarşısında üzr istəyirik. Məsələn, mən bir ifadə işlətmişdim, o ifadəni elə çatdırmaq istəməmişdim. Sadəcə demişdim ki, bizim kommentlərə söyüş yazan insanlar məncə gedib müalicə almalılar. Yəni, niyə bizi söyürsünüz? Məsələn, tənqid var, təhqir var. Məsələn, mən kimisə təhqir eləmirəm. Yəni, o işinə məşğul olmayan, mənə söysə də, mən o insanı təhqir eləmirəm. Görüşmüşsünüz mü belə adamlarla? Rəyə, məsələn, biri ilə görüşdü, özünü qanaq aldı. Görüşməmişəm. Uşaqlı Allah şahididir. Məsələn, Mahir bəy də çox qəşəng bilər ki, bu günləri bizə yazırlar ki, mənə də vayinə çəkinən, mənim də maşınımı vayinə çəkinən, mənim evimi çəkinən. Sonra görürlər, onlar cavab yazmırıq, mesaj çox gəldi, indi görmürük. Gündə mənim özüm İnstagram səhifimdə 3000-4000 mesaj gəldi. Yəni, çatdırıb cavab yazamıram. Başlayır söyməyə, girir komentə yazır ki, əşi, bu özünü dartır, nə bilmək. Deyəm, qardaş, gəl sən özünü qoy mənim yerimə. Qızlarla neynirsiniz? Mən belə deyim. Allahım olsun, Quran haqqı, uşaqlar çox qəşəng bilir. Mən qızla aram yoxdur deyəndə pis başa düşmüyüm. Necə yoxdur? Məsələn, mən biləm ki, mən başımı qıza qatsam. Mən özü yandırıram. Mən... Sahib, axşam mənə... Özü çıxatmıyor. Mən başımı qıza qatsam... Yönetən, yəni, danışdığım, dostluğum... Qızlara, orduya. Orduya yox. Orduya girsəm, mən biləm ki, mən hər şey qalacaq iş bir qıraqdır. Məsələn, mən buna bir yandan peşəm kimi baxanda, bir yandan da biznes tərəfdən baxıram. Bax, Hüseyin Dəryan o qızlar apardı. Bəli. Mən əminəm. Mən qızlar aparamayız. Bəli. Bir məqamı demək istəyirəm, Hüseyinin sözünə qüvvət. İstər Talə, istər Hüseyin, istər Damla xanım tənqidə çox dözümlüdürlər. Yəni, mən özüm jurnalistika içində olduğuma görə, hətta şəxsi həyatları ilə bağlı Damla xanım, ən kəskin yazılar yazılıb. Belə, onlar heç bir vaxt reaksiya arasından əllərində 500-ünə yaxın Instagram izləyiciləri var. Orada bir tutaq ki, hansısa bir şərhlə və yaxud da paylaşımdan həmin adama cavab verə bilərlər. Amma hər üçü tənqidə dözümlü olduqlarına görə, həm də onları sevdirən odur. Çünki biz görürük ki, bugün məşhurlar var ki, məsələn, artıq görürlər ki, 600.000, 700.000 izləyici var və artıq başlayırlar xalqı aşağılamağa və yaxud da xalqın həssas günlərinə qarşı məsəl üçün hansısa bir qeyri-adi paylaşımlar. Amma bu üç bəy həqiqətən də sırf onları sevdirən məhz o amillərdən biri ki, tənqidə açıqdırlar. Bax, İsa, mən bilirəm ki, çox dad çəkib onların əlindən. İsa ilə məşhurların başı həmişə qaldadır. Hər dəfə mən xəbər paylaşandan sonra Nadir bəy, Nazənin xanım, Şəbnəm Əsədova, Şəbnəm Tovuzlu. Yəni, bu üç də, top üç deyirəm də. Yəni, bu onların, məsələn, köməkçilərimi, özlərimi təpki göstərirlər. Şərh yerini bağla, xəbəri sil, olmasın belə bir şeylər. Digər müğənnilərdən elə də daha çox rastlaşdığım olmayıb. Hə, olub ki, münasibətdə olduğum xahiş edə bilərkən. Özlərindən bəlkə narahatdırlar, ola bilər, o da ola bilər. Narahatdırlar deyəndə onların ünvanına yazılan xoşa gəlməz adamların hamısını bloka atırlar. Qara siyahı atırlar və yalnız tərif, yəni tərif olmalıdır onların səhifəsində. Onlar belə düşünürlər. Tərifləyərik. O tərifə gətirmişik də buralar onsuz. İradə xanım, çox üzr istəyirəm, canınız ağrımasın. Məsələn, başqa səhifələr hansısa bir mahnımı paylaşır, şəklimi paylaşır, mənə təqib edirlər. Mən orada belə yazılan şərhləri girib oxuyuram. İndi insan da yaza bilər ki, sən gözəl deyilsən, saçın pisdir, paltarın pisdir və yaxud da bu nə mahnı da oxuyursan. Bu şeyləri təbii ki, insan normal qarşıdır ki, hər kəs məni bəyənib sevə bilməz. Amma orada bir də etik normalardan kənar təhqirami sözlər yazanda heç kimi
məni təhqir etməyə, yəni belə deyək də, eyni zamanda bir başqalarını təhqir etməyə haqqı yoxdur. Anında mənim səhifəmə yazmayıb, başqa bir səhifəyə yazıb. Onu belə blok atıram. Və prodüserimə də hər zaman deyirəm ki, bacar, sosial şəbəkədə mənim şəkilim, videom paylaşılırsa, hətta olur ki, mənim videolarımı paylaşır. Anında onu blok atıram. Heç kəsdən də yəni uğraşmıram. O suyuş yazan insanlar var, ha. Məsələn, məni söyləyir, mən girib baxıram, onun profilini üzvü yadına saxlayıram. Dəfələrlə küsədə görürəm bu adamı. Dəfələrlə, ha. Yaxınlaşıb mənim özümü deməyə, belə deyim də, sadəcə olaraq bu insanlar tənqidi niyə eləyirlər, təhqiri niyə eləyirlər ki, bunların kommentlərinə, yəni məni sevməyən adamlar bunun kommentini like eləsin, nəmkə, sən də qızlar görsün. Bu şəkli çəkib nə edirsiniz, yadaşınızda saxlayıb nə edirsiniz? Məsələn, bu günləri Mahir bəy məsəl üçün məni söhür Instagramda, gəlmişim, oturmuşam burada, baxır mənə, gülür. Məsəl üçün. Bu özü bir, özü bir hadisədir. Reallıq budur, məsələn, bizdə bu günləri Facebookda bir paylaşdığımız videoya harca gəlir 7000, 8000, taliq uşaqlar görürlər, 6000 layıq. Məsələn, o insandan çoxsa birisinin giri altına yazır ki, əşi, bu nədir? Yəni, mənə sevməyən insanlar yığılışır onun kommentini like edir, başlayır altından söyləməyə. Yəni, oradan bəzi dostları düşməni də təyin eləmək olur, ha? Bəli, bəli, çox qəşək təyin eləmək olur. Plus, bir dənə bir şey demək istəyərdim ki, bu insanlar sırf onu eləyirlər ki, kommentlərindən yaxşı like gəlsin. Atalar deyib, dost Instagramda tanınan. Mən bir şey də əlavə eləmək istəyirəm. Bax, siz dediniz ki, tənqid. İndi bəziləri çıxış yolunu belə blok eləməyi də görür. Düzdür, Vahid müəllim də bunu təsdiqləyər də. Bizim işimiz, gücümüz budur. Amma bəziləri də var ki, ümumiyyətlə daha düzgün addım atıb. Ümumiyyətlə, Instagramda, Facebookda heç yerdə yoxdurlar. Bax, Dilarə Əliyeva. Çox xanım xatın bir insandır. Biz ona müsahibə almışıq. Qırı özü nə deyəcək? Bunu Dilarə Əliyeva olaraq, özüm olaraq heç vaxt istəməmişəm. Yəni, şəkillərim sosial setləri bəzəsin, kimlərsə məni like eləsin, mənə hər hansı bir şərhlər yazsınlar, şəxsən Dilarə Əliyeva. Mən bunu heç vaxt istəməmişəm. Hər zaman gördüyüm işlərdə yaradıcılıqla bağlı, tutaq ki, hər hansı bir film olub, serial olub, bunun öz səhifəsi olub, serialla bağlı buyursunlar səhifəsini, səhifələrdə öz fikirlərini bildirsinlər. Amma şəxsən mən özümə qalanda bu mənə qətiyyən maraqlı deyil. Küçədə gedəndə, gəzməyə gedəndə o şeylər ki, yaradıcılığıma xidmət eləməyəcək, şəxsən mənim öz şəklim olacaq. Bunu heç vaxt arzulamamışam. Olsun ki, bəzi fotosessiyalar eləyirəm bir aktrisa kimi, özüm üçün bu maraqlıdır. Amma mən bunu paylaşmaq üçün, sosial şəbəkələrdə tutaq ki, aktiv olması üçün 2 dəqiqədən bir mən orada bir şəkil paylaşmalıyam. Belə deyək də, gəzintimdən, yemək yeməyimdən, nə bilim, kimləsə hansısa bir görüşdə görünməyimdən. Bunları istəmirəm, bunlar mənə qətiyyən maraqlı deyib. Çünki bunlar əlavə söz-söhbət yaradır, əlavə bir fikir yaradır. Belə deyək, baş ağrısıdır. Beş il qabaq da maraqlı deyildi. Deyim ki, indi fikrim dəyişib, indi də maraqlıdır. Və düşünmürəm ki, bundan sonra hansı açansa sosial set mənə maraqlı olsun. Tanımadan, bilmədən, tutaq ki, hər hansısa bir gəzintimdən ora şəkil paylaşıram. Və ki, insanlar özlərini daha yaxın hiss edirlər və düşünürlər ki, mən heç olmayım aktrisa, heç olmayım tutaq ki, tanınmış insan. Mən icazə vermirəm tutaq ki, mənə kimsə orada özünü yaxın hiss edib əlavə bir söz yazsın. Tənqidi fikir yazmağı bacarırsa, buyursun yazsın. Çünki tənqidi fikri yazmağı bacarmaq lazımdır. Bu çox çətindir. Amma təhqiri saxlasınlar özləri. Ağrımayan başına buz bağlamaq istəmir. Həqiqətən də bu bir çıxış yoludur. Amma eyni zamanda məncə tənqidə də bir dözümsüzlük var. Bu da bir növ qorunub. Bax, Talihdən istəyirəm soruşum. Talih, sizi tənqid edən olur mu ümumiyyətlə? Bax, mən baxıram, sizdə daha çox aktyorluq, daha çox belə sənətə yaxınlıq var. İndi o uşaqlar idi, bazardadılar. Onlar heç, bazar qurublar orada. Tənqid edən əlbəttə olur. Yəni, istər-istəməz, mən həmişə çalışmışam ki, hamın könlünüz olsun, amma başa düşürsən ki, yəni, hər şeyi hamıya bəyəndirmək olmur. Tənqid olur, yəni, tənqidə mən də yəni, o qədər şey eləmirəm. Qazanırsınız mı, bax buradan? Siz necə qazanırsınız? Şükür Allah'a, ya olur. Yəni, qazanc yəni, son vaxtlarda yaranıb, yəni, əsasən müəyyən böyük şirkətlər və s. Yəni, ümumiyyətlə, indi belə bir şey baş verir. Məsələn, aylıq, mənə konkret danışın. Aylıq nə qədər qazancınız var? Elə deyin, görüm uşaqlar, İnstagramdan nə qədər pul qazanırsınız? Sahib mənə yaxşı-yaxşı baxın. Yəni, elə də çox deyil. Demirsiniz, demə, mən olar.
Elə də çox deyil, yəni... Gözə gəlirəm, siz mənə çoxdur. Mən də İradə xanım, əsas gəlir mənbəyi kimi yox, əsas çalışıram insanlara öz ixtisasıma görə köməkliyim məqsədinə. Məsələn, Instagram ildə 2 dəfə abunəliniya, 3 dəfə abunəliniya verir. Hansı ki, bayaq qardaş qeyd elədi, fake profillərin elə bir silinməsi məqsədi ilə çox vaxt o abunəliniyanı verir. Bir 2016-cı ilin axırında, dekabr ayının sonunda verdi, 15-dən 30-dan kimi abunəliniya verdi, çox səhifələr silindi və çalışdığım qədər, yəni... Rəqəmlərdə düşmək müşahidə olundu mu məşhurların oldu, səhifəsində? Oldu, bəzi çoxsunda oldu, amma o qədər də yox. Yəni, düşənin qatını da vurmuşuq, yəni əvvəzindən vurmuşuq. Artırmışıq, artırmışıq. Bəs də şey... Utanmaq deyəndə burada vayn çəkmək. Çalışdığım qədər məsələn insanlara kömək eləməyə çalışıram ki, səhifələrin bərpa olunması. Ən çox shopping səhifələrində olur ki, online shopping səhifələrində məşğul olan... Burada, hə, bax, burada biznes də var. Biznes şirkətləri də sizə müraciət edir. Məsəl üçün, onlar da dora düşüblər. Normalda günə məsəl üçün 10-15 nəfər müraciət edirsə, səhifənin bağlanma məqsədi ilə, profillər olanda, məsələn, adi insan, sadə insan və yaxud lap olsun məşhur, yəni insanlar arasında fərq qoymuram. İlk saxlayıram, çalışıram onu ikinci planı saxlayıram, amma ən çox çalışıram shopping səhifələrini qabağa salam, çünki insanların gəlir mənbəyi oradan olur. İnsanların yəni müraciət edirlər ki, bizim tək gəlirimiz olmalı. Məhsullarını reklam eləyirlər, göstərirlər. Məhsullarını reklam eləyirlər, çünki onlayn satış məqsədi ilə açılmış səhifələrdir və onları çalışırlar. Bir məsələ də var, üzr istəyirəm. Müdaxilə eləyəm, buyur, buyur. Bizim məşhurlara fikir verirsiniz, artıq məncə heç nəyə pul xərcləmirlər. Yəni, görürsə, Instagramda tutaq ki, makyaj filan kəs, stilist filan kəs, paltar filan yer, gözəllik canlı filan yer. Artıq yəni ki, Instagramın sayəsində onlar tutaq ki, əlavə xərclərdən qurtara bilər. Məsəl üçün, adını yazır, təq eləyir, pulunu qazanır. O da əslində gəlir, tutaq ki, hansısa toya gedir, məsəl üçün, nə qədər pul xərcləməlidir. Amma tutaq ki, hansısa bir təq eləməklə, onun səhifəsini paylaşmaqla yaxa qurtarır. Və qaldı, məncə, Azərbaycanda 90% məşhurlar paylaşma pulla eləyirlər. Yəni ki, hansısa şirkətlər. Olmaz, bu ilə bağlı da düşünürəm ki, qanunda boşluq var Azərbaycanda. Valla, mən Instagramdan pul qazanmıram. Qanunda boşluq var ki, qanunda deyicilər heç nə yoxdur. İradə qədər sözüm, indi ticarətlə məşğul olan insanlar da artıq belə deyim də, necə, fürsətdən istifadə edirmi deyim, yoxsa bizdən mi istifadə edirmi? Məsələn, mənə zəhkər ki, sizi filan edən narahatlı, sizə bir qəşək hədiyyəmiz var, gəlin götürür, gəlirəm götürməyə. Belə, bunu səhifənizdə paylaşarsınız. Qardaş, sən bunu mənə hədiyyə edirsin, mən səhifəndə paylaşaram, kütüsüyə tulluyaram, başımın üstünə qoyaram, nə yaxşı, yəni ki, özüm bilərəm. Yox, bu dünyada bir belədir. Qarşılıq, məsələn, bunu mənə zəng gələndə, mənə telefonda deyil, mən eləmirəm. Məsələn, mən bir dəqiqə, mən məsələn, brend, məsələn, bugün Azərbaycanda böyük şirkətlər var ki, məsələn, atdan çəkmək istəyəm, həqiqətən, yəni, bizi izləyən, daimi izləyən insanlar biləcək, yəni, böyük şirkətlər, böyük restoranlar, kafelər var ki, onlarla işləyirik və mən neyinsə nəyə qarşılığı deləmirəm, ay, mən gəlm buranı reklam edim, hər gün gəlm burada çörə yeməyəm, yox. Mən həqiqətən, yəni açıqlayıram ki, pulla eləyirəm və pulla eləyirəm, mən bunu apab kartıma yığıb və yaxud altıma yığıb bir şey, yəni özümə ev, maşın. Yox, yaxşı da, məsələn, yolda gedirsiniz, acmışsınız, dönürsünüz bir dənə restorana, deyirsiniz ki, səni Instagramda mən orada təqib edəcəm, oturaq yeməyəcək. O dərəcə aşağı düşmürəm. Oturaq yeməyəcək. O istədi, yəni o istifadə deyə, mən öz işimdən istifadə eləmirəm. Mən belə aparıcı tanıyıram, adını çəkərdim. Hüseyni dəvət edirlər, olub, mənim dostlarım da olub ki, Hüseyni dəvət ediblər. Məsələn, ki, mən bir obyektin sahibiyəm, Hüseyni zəhvurlar, deyirlər ki, Hüseyni gəl, burada bir vayn çək, buranı tag elə, buranın adı bir yerdə geçsin. Yəni, gizli reklam kimi də, gizli reklam kimi ki, buranın adı görsən. Yox da, Hüseyni də elə getmir. Hüseyni də, məsələn, bir dəfə adı görsənir, bir dəfə də adını çəkir. Yəni, buranı reklam eləmir. Hüseyin sadəcə olaraq vayn çəkir. Vayn çəkir, orada onun adı keçir sadəcə. Daha çox viral reklam edir və mənim pul almaqda məqsədim, mənim yaxın dostlarım bilər. Yəni, bu günləri deyə bilər, əşi, yalan deyirsən, amma deyim ki, mənim bu yalanım, yəni bu cümləm bir aydan sonra aydın olacaq ki, mən yalan dedim, yoxsa yox. Mənə bu dəqiqə 15 min manat pul lazımdır. Niyə görə? Eşidin, sponsorlar. 15 min manat. Biz əvvəl videoları bununla çəkirdik, telefonla çəkirdik. Sonra bir dostumuz var idi. Bəli, dedi ki, mən... Tariflər alırsınız orada, geyimlər var görürəm. Bəli, texnika var məndə, dostum dedi. Gəl, mənim texnikamdan çəkir. Sonra elə oldu ki, onun başqa işi çıxdı, mənim işləmində dostluğumuz davam eləsə, sadəcə işlərimizi görə bilmirik. İndi mənə 15 min manat pul lazımdır ki, kameramı alım, mikrofonumu alım, kompüterimi alım, müəyyən studiyamı qurum. Yəni, artıq mən buna daha geniş. Aydın. Yəni, mən istəsəm 15 minə gəlib maşınımı da satarım, üstünə qoyaram, bağlı maşın alarım. Yox, amma mən bunu işimi daha da genişləndirmək istəyirəm. Biz danışırıq, danışırıq. Hə, buyurun, Talib, buyurun. Yəni, bir şey də deyim, yəni, sözünə qüvvət, ümumiyyətlə, hal-hazırda belə bir axım var. Yəni, böyük şirkətlər və s. reklamı, yəni,
efirlərdən götürüb sosial şəbəkələrə keçirdim. Daha ucuz başa gəlir. Daha ucuz və daha effektiv olur. Məsələn, efirdə mən oturmuşam, reklam vermişəm efirə. Görürəm ki, reklamım getdi. Mən nə bilim, bura nənəm baxdı, babalar baxdı, uşaq baxdı, bilmirəm. Amma mən, qardaş, açıb qoyuram qabağımı ki, sənin video var. Məsəl üçün, gəlib bu günləri 1 milyon baxış. Bunun 789 mini 18 yaşdan 25 yaşa kimi idi. Nə bilim, 100 mini 90-dan 20-yə kimi. Mən statistika açıb qoyuram qabağına. Əla. Mən indi sizə Vahid müəllimə bayaq soruşmaq istəyirdim, nəsə ara qarışdı. Vahid müəllim, bax, bunlar uşaqlar danışırlar. Bu da elə vurmaqdan. Vurmaqdan. Bunu vurmaq. Bunu vurmaq adı, elmə adı. Necədir? Bu işi necə görürlər? Bax, o gənclərimiz də eşitsin. Necə eləyirlər bu vurmaq işini? Sabah heç kəs gətirməsin, mənə də. Spam alqoritmlərlə eləyirlər, mən bilən, xüsusi saytlarla, proqramlarla, deyilmi? Texniki yollar çoxdur. İndi bunları burada mən 1-2 dəqiqəyə əlbəttə ki deyə bilmərəm. Bir məşhurunu. Yo, məşhuru odur ki, insan tapırsan, ona pul verirsən, o sənin üçün bu işi görür. Yox, yəni indi hal-hazırda mən başa salsam deyəcəklər ki, yox, biz pul verməyək, gedək özümüz eləyək. Bu alınmayacaq. Yəni bir çox vaxtda, bir çox halda bunun üçün vaxt lazımdır. Məsələn, deyəlim ki, eyni şəkildə məsələn Facebook-da tutalım ki, auditoriya yığan insanlar nə edirlər? Bir neçə profil açırlar, ondan sonra həmin bir neçə profili böyüdürlər və ya tutalım ki, səhifə açırlar, səhifələri böyüdürlər, sonra onları birləşdirirlər, daha böyük səhifə olur. Onları nə bilim, bu formada istifadə olunur. Yəni, əllə istifadə olunan yollar bunlardır. Aydın məsələdir ki, bunu saytlar üçün də istifadə edirlər. İnstagramda webə keçdikdən sonra onu o formada da etmək mümkündür. Belə deyək də, yarı avtomatik üsullar da var. Nə vaxt ki, tutalım ki, əgər sizin üçün önəmli deyilsə, siz sadəcə rəqəmə baxırsınız ki, mənim tutalım, yarım milyon followerim var. Amma ki, o yarım milyon hardandı, nə bilim, Malaziyadandı, Çindəndi, Tayvandandı və ya başqa bir yerdəndir. Bu Malaziyada baxmır kim, kimdir belə? Çoxu vaxtı baxmır. Unfollow eləmir. Yəni, bizim öz istifadəçilərimiz belə, ora elə bir adlar qoyurlar ki, bilmirsən nə millətdir. Yəni, nə bilim, Kristina Aguilera-dan var bir 10-15 dənə, nə bilim, bir kimdən var neçə dənə. Ona görə də bu cür profilləri, yəni, əgər yüz minlərləndirsə, onları heç kim oturub bir-bir monitoring eləməz. Yəni, ona görə də bu cür yollar çoxdur. Bəli. Prinsipcə, təcrübəli bir istifadəçi və ya tutalım ki, auditlə və ya monitoringlə məşğul olan bir insan belə bir profilə girdiyi zaman, yəni, bəyək deyiblər, video paylaşma qardaş. Yəni ki, salamat yaşa. Bəzi hallarda onları tutursan və necə deyərlər, profil özünü yandırır. Başa düşürsən ki, bunun rəqəmləri fake-di və ya fake deyil və s. və ləxır. Yəni, ona başa düşənə qədər biz işimizi görəcəyik də. Yox, deyil. Yəni ki, burada belə bir məsələ var, belə bir amil var. Yəni ki, bu rəqəm sizin nəyinizə lazımdır? Bu rəqəm sizin nəyinizə lazımdır? Yəni, sadəcə və sadəcə övmək üçün ki, ay, məndə 1 milyondur, səndə yarım milyondur. Yox, bunda 417 mindir, bunda 435 mindir. O görə Fahid nə deyəcək? O iki mütəxəssis danışdı. Ümumiyyətcə, insanlar arasında prestij deyə bir şey var. Məsəl üçün, məndə 500 mindirsə, mən ondan çox olum. Məsəl üçün, kimsə məndən çox olsun. Bəli, elə prestij deyə bir şey var. Mən çox üzr istəyirəm, sözünüzü kəsirəm. Məsəl üçün, mən sənətçiyəm, elə deyilmi? Mənim üçün maraqlı deyil ki, mənim səhifəmdə məsəl üçün, qoy gedim artırım, burada 1 milyon izləmə olsun, qoy kənardan baxsınlar, desinlər, ay Allah, Damla hamını keçib, bunu 1 milyon adam izləyir. Mən bunun arxasınca qaçmıram. Mən nə istəyirəm? Mən istəyirəm ki, gözəl, yeni, daha keyfiyyətli, daha maraqlı bir iş hazırlayın. Bu sağlam yoldur. Amma bizimkilər axı sağlam yoldan getmirlər. Görürsünüz, müştərilər göstərişdir o. Sadəcə göstərişdir. Amma gəlin şəkillərin bəyənməsinə baxaq. Gəlin videoların izlənmə göstərişinə baxaq. Videolarla da məşğul olar. Görək o 800 minli, 900 minli belə deyək, follow-u olan müğənninin şəkilinin bəyənməsi ilə mənimki eynidirmi? Video eynidirmi? Aydın şəkildə bilinir ki, bu saxtadır. Görürsünüz, eləyir, onu eləyir. Deməli, bilmədiyi iş yoxdur. Ümumiyyətcə, məsələn, müraciət olur ki, izləyici çox olsun, amma az olmasa. Məcbur insan özünü necə sevdirə bilir? Bizim sistemdə belə bir şey var ki, aylıq, məsəl üçün, atırıq hər hansısa profil sistemi atırıq. Aylıq, məsəl üçün, məndə internet olmadı, məndə ümumiyyətcə internet şəbəkəsi olması, həmin, məsəl üçün, şəkil paylaşan kimi 15 dəqiqə ərzində, məsəl üçün, limit qoyur. Deyir ki, məsəl üçün, 3000-4000 arası
arası öz qiyməti var, 5000, 6000 arası öz qiyməti var. Nə qədər təklif edirsə, yox, o boyda qiymət, o boyda like gəlir. 150 manat. Kömək etmək məqsədilə, sadəcə təmənnasız deyil. 50 min. Qiymətlərə toxunmayaq, Yayla xanım. Ümumiyyətcə, məsəl üçün, demək istəyirəm, like eləyirlər. Damla xanım deyir ki, like azdır. O like-ı da artırmaq olar. Like-ı da orada heç kim bilmir. Bax, nə məcburdur, yo, heç, nəyə heç, lazımdır, ümumiyyətcə, bunun nə mənası bilinmir, var? Bilinmir xaricili. İradə xanım. Yəni, nə olur ki onda? O bilinmir də xarici orada var. Yəni, deyirlər bizimkilə baxan kimi xarici, amma xarici bilinmir. Çünki belə bir şey var ki, IP deyə bir şey var. Azərbaycan IP-si ilə baxanda, ilk like eləyənlərə baxanda Azərbaycan IP-sində olanları göstərir. Özünə gələcək 300-400, 500-dən sonra üçə göstərmir. 500-dən sonra da üçə xaricilərdir. Üçə bilinmir ki, bu heç kim tutanmır burada xarici. O da hələ göstərir hamısı bilsin. Yəni, aylıq hamısı şəkil. Saxtakarlıq. Orijinal izləyici. Məsələn, belə deyim də. Məsələn, Sokop haqlıdır. Məsələn, bu dəqiqə Azərbaycanda çox gənc. Məsələn, götür panel vurur. Məsələn, qaqaş heç bir işlə məşğul deyil. Heç bir, bəlkə də çayxada ofisiant işləyir və yaxud başqa bir işi. Sən sonra buna follow çoxlanda Qızlar daha çox yazır. Yəni, qızlar daha çox yazır ki, filan kəsin bu qədər izləyici var. Göstərinizi zəhkirdə, Allah yaradır. Mən indi sənətçi demək istəməzdim. Allah yaradır bunları belə şeyə. Sosial şəbəkədə işə baxan insanlar, yəni müəyyən bir iş görən insanlar. Belədir ki, seçilmək də çox asılıdır. Məsələn, 20 yanvar hadisəsi oldu. Çox sənətçi, indi yəqin gördünüz, məsələn, Hacı bəy də gördü, indi hamı görürdü. Yəqin ki, hamı bir şəkil paylaşmağına yola verdi. Bu gün də 20 yanvar hadisəsidir. Allah rəhmət eləsin. Biz nə elədik? Yəni, mən və qrupam. Uşaqların hamısını töktüm Targoviya. Qəşəng bir dənə video rolu hazırladıq. Bəli, bir-birdim ki, Toza, Noza zəng eləyin indi. Ki, 20 yanvardan nə hadisəsi qalıb ağınıza. Məsələn, Arif zəng eləyir ki, dayı-dayı nə eləmsən 20-də ki, ki, qaçırdıq küçüyə yazan. Dedim ki, indi o cümlələr belimizə saxlayın. İndi tutdum bunların kameranın qabağını, hamısı bir-bir sözlərini dedi. Öz anama zəng eləyir ki, 20 yanvarda nə yadıma düşün? Deyir ki, hə, flaşı. Hə, bəli, bunu yığdıq. 20 yanvar hadisəsi kimi. Sadəcə gənclərə örnək oldur ki, məsələn, mən o hadisədə olmasam da, mən o günləri unutmamışam. Yaşadıram, ailəm danışır. Soruşuram. Mənim övladım olacaq, deyəcəm ki, nənəm belə deyirdi. Aydındır. Mən onun övladı oldum. Məsələn, seçilmək daha önəmlidir. Yaz ki, Instagramda, Vine və yaxud Facebookda, ay Allah, o qədər səhifə çıxacaq, o qədər Vine çıxacaq. Beləsindən, yəni beləsində kimi. Hamısının məqsədi nədir? Mənsur Şərif çəkdi məşhur oldu, Hüseyin Əzizoğlu çəkdi məşhur oldu, Talih çəkdi məşhur oldu. Şimdi mən niyə olmuram? Yəni, bu biz nədir? Yəni, mama dərs oxumuram, amma vayn çəkim, gələcəkdə mən də pul qazanacam. Yəni, bıdır. Yəni, mən bu işlə yalan... Məqsəd kiçik olanda, qazanç da kiçik olur. Mən özüm dərs oxumamışam. Nə yalandır, nə riyaziyyat, nə Azərbaycandır. Qiymətlərin namısı 3-3-3 olub. Yəni, işləyirdim mən, məni işdən çıxartdılar, evdə oturmuşdum bekarçılıq idi. Bekarçılıq. Çəkdik, qoyduq internetə, yatdıq, durduq, səhər gördük ki, daha videomuzu paylaşmayan qalmıyor. Bu məsələyə reytingi siz gətirdiniz, belə deyim. O bu işlə məşğul olan insanların 100K-sı olanda mənim 100 nəfər izləyicim vardı. O da ki, məhdur uşaqları, evdəkilər, dayılarım. Yaxşı, indi siz, sizi başa düşdük. Siz məşğullaşmışsınız, Damla xanım müğənnidir, bu heç. Bu monsterdir. Bu saatdə. Mən üçün tra-tra gedir. Bəli, bura-bura gedir. Mən üçün maraqlıdır. İndi bir nəfər var, bir xanım var. Şəxsən mən onu Facebookda çox məhəbbətlə izləyirəm. Şəkər Yusifli. Mahirə də dostluğunda var və digərlərində də. Bu adi bir, düzdür, işləyir, neft şirkətində işləyir, amma çox belə adi xanımyana bir statusları yazırdı. Və böyük bir kütlə yığışdı onun ətrafında. Düzdür, o mətbəxtdən siyasətə qədər gedə bilir öz statuslarında. Çox sevildi, yəni insanlar gözləmirdilər. Bəzən sosial şəbəkənin möcüzəsi ondadır ki, belə insanları da, Hacı bəy, tanırsan o xanımı, belə insanları da gətirib kütləyə tanıtdırdı. İndi ondan soruşmadıq ki, görə ona reklamla zaten müraciət edən yoxdur ki, Şəkər xanımı dinləyək. Sosial şəbəkələrə uşaq övladlarımı gətirdilər məni. Kürəkənim mənə profil açdı. Necə istifadə eləmək lazım olduğunu da bilmirdim. Əvvəl ümumiyyətlə ancaq oxuyurdum kimlərisə. Sonra oğlum mənə dedi ki, sən orada öz fikirlərini də yaza bilərsən kiminsə statuslarının altında. Və mən başladım, məni maraqlandıran mövzularda olan statuslara bəzi şərhlər yazmağa. Biraz şərhlər yazandan sonra artıq yazılan şərhləri bəyənməməyə başladım. Təxminən elə həmən vaxtlarda oğlum mənə bir də dedi ki, sən özün statusda yaza bilərsən öz fikirlərini. Ümumiyyətlə, mən sosial şəbəkələrdə necə iştirak eləməyin qaydasını belə bilmirdim. Ondan sonra mən başladım özüm yazmağa, daha çox ailədən yazanda, özümün keçmişimdən və yaxud da bugünümdən yazanda onların diqqət cəlb elədiyini hiss eləmişəm. Qohumlar o qədər çox deyil,
mənim fikirlərimə mane olmayan qohumlarım var, amma çox vaxtı mən qohumlarla ünsiyyət saxlamağa üstünlük vermirəm. Sosial media dediyimiz Facebookda. Hətta oğlum mən blokdadır. Baxmayaraq ki, mən Facebookda olmağıma kömək eləyib. Oğlum iradlarını bildirirdi mənim fikirlərimə. Gördüm, iradlar çoxdur, ona görə onu blok elədim. Mənim yazdıqlarımı görmür. Bir neçə dəfə də profili bağlamışam ümumiyyətlə. Vaxtımı çox aldığına görə səhhətimə təsir eləyirdi artıq. Ən müxtəlif orientasiyalı insanlar mənim dostlarımdır. Hətta siyasi baxışlarına görə də ən fərqli insanlar. Çalışıram ki, onların arasında ixtilaf olmasın. Özümün siyasi mövqeyimi heç vaxt sərgiləmirəm. Ümumiyyətlə, buna marağım yoxdur. Çox istəyirəm ki, mənim yazdığım bir söz insanlarda qıcıq yaratmasın və adətən mənim statusumun altında sözü çəpləşən adamların münasibətlərini düzəltməmiş mən o statusdan getmirəm. İstəmirəm ki, mənə görə inciklik olsun. Belə, gördünüz necə xanımdır, hətta oğlum da blok edir. Mən Mahirdən soruşmaq istəyirəm, bir dəfə bir status yazmışdım ki, Facebook Instagramdan ağıllıdır, Instagram Facebookdan gözəldir. Facebookda lideri əldə edənlər Instagramda, məsələn, mən talihi elə qurban kimi göstərə bilərəm. Twitterdə bizdə inkişaf edəmək. Twitterdə bizim inkişafımız hələ gəlib çatmayıb. Biz Twitterdə heç danışmırıq, fikir verirsiniz də. Statuslarda işarə limiti var da, işarə limiti var. Biz də biraz uzunçuluğu sevirik, ona görə də Twitterdə bizdə alınmır. Bəs Instagramda məsələn siz Facebookdakı kütləni yığa bilirsinizmi? Xeyr. Niyə? Mən ümumiyyətlə Instagramdan istifadə edirəm. Bax, bu nədir belə, nədir bu fərq? Yox, Instagram şəkil video şəbəkəsidir. Mən şəkil video ilə bizi ətrafıma alam yığa bilərəm ki, məcburiyyətlər. Niyə, amma Facebook xanım müğənnədə o video yüklüyür, Hüseyin video yüklüyür, Talih video yüklüyür, onlara baxırlar. Mən ona nə yüklüyüm, video çəkim ona. Məsələn, siz İradə xanım bir yandınız Facebook... Davud Məmmədov var, məsələn, çox qəşək Facebookda yazır, Twitterdə də yazır o. Amma o da Instagramda çox sevilmir, bəyənilmir. Bunlar bir balaca fərqli auditoriyalardır. Yəni ki, Instagramda olanlar, belə deyək də, bəlkə kiminsə xətrinə deyəcək, çoxsu uşaq-muşaqdır. Yəni ki, intellektual səviyyəsinə görə uşaq-muşaqdır. Onların ki, ancaq baxmadır. Onlar baxma yaşından hələ çıxdır. Facebook ən azından tələb eləyir ki, adam oxumağı bacarsın. Oxumağı uşaqlar 7 yaşından sonra bacarmağa başlayırlar. Yəni, Instagramın auditoriyası hələ oxuma yaşına gəlib çatmayıb. Məni bağışlasınlar. Facebook artıq, necə deyərlər, qarışıq bir auditoriyanı cəmləşdirib özündə. Twitterda ümumiyyətlə multimediya qabaqlar heç yox idi. Hal-hazırda minimum səviyyədədir. Yəni, qısa və lakonik, onu dərk etmək üçün bir balaca səviyyə lazımdır. Bəs onda Twitterdə niyə biz aktiv edirik? Biz ona görə bizdə Twitter populyarlaşmayıb, çünki dərk edə biləcək insanların sayı bizdə çox daha aşağıdır. Yenə deyirəm, mənim Facebookda bir qoyduğum videoya gəlir 8-9 min like. Məsələn, mən bilirəm ki, məni oxumuş jurnalist və yaxud televiziyacı, aparıcı, Mahir bəy kimi insanlar, yəni... Like eləməyəcək orada. Yox, eləyir, Facebookda eləyir. Facebookda bilərəm, mən Instagramı deyirəm. Instagramı da deyirəm. Facebookda yəni, daha yəni, yuxarı təbəqə oturur. Instagramda isə 25-dən üz aşağı oturur. Yəni, məsələn, bizdə bugünə yazım ki, 18-25, məsələn, 18-25 yaş arası 92%. Və gecənin bu aləmi bizim bir uşağımız oturub burada. Görürsünüz necə? Mən əminəm ki, oturub bayanlara baxır. Mütləq ki, belə bir diqqət obyektində odur. Sahibdən sözü var idi. Buyur, sahib. Hüseynin sözü olmasın, o deyir yaş arası. Instagramda ümumiyyətcə, Facebook haradasa 2009-2013-ə kimi o kütlə daha çox idi. Populyar idi. İndi ən çox rekord, online rekord, yəni online rekord siyası Instagramda daha çoxdur. Ən çox gəlir mənə deyilə Instagramdan. Siz bir yenilik də eləmişsiniz Azərbaycanda. Mən bilirəm, telefon zəngi qoymuşsunuz, hə? Instagramdan birbaşa zəng eləmək olur. Bəli, onu Azərbaycanda biz gətirmişdik. Ən birinci tanınmış... Biz neçə nəfər işsiniz, hə? Biz, yəni mən. Tanınmış... Onu birinci ilk dəfə hər şey məndə olsun deyən bir dənə vizajistimiz var. Anar Ağaççıyev, onu ən birinci onun hesabını eləmişdi, Instagram hesabını eləmişdi. Instagram vasitəsindən promoy nömrəyə zəng. Birbaşa zəng edir. İletişim. Ən birinci onun hesabını olmuşdu. O, hansı ki, bir ay ərzində, məsəl üçün, Amerikada o yarandı, sonra bir ay sonra bizə verildi. Amma o, bizə verilməmişdən 10 gün, 5 gün qabaq biz onu özümüz
Amerika IP-si ilə üzə burada eləməyə başladıq. Hələ eləməyə başladıq. Məsələ indi burdadır ki, bax mən üzümü sizə tutmaq istəyirəm bir soyutmadan. Bu yaxında görürsünüz ki, Instagramda bəzən hamıdır mənim öz divarımda istədiyimi yazım qoyaram ora. Heç kim heç nə deyə bilməz. Bir dənəsi Kamil Zeynalı qoymuşdu məsələn. Amma o səhifəsi yox oldu. Instagram yəni belə yuxarı səsləri sevmir də, qışqıranı sevmir. Instagramda öz qaydaları var ki, məsəl üçün kimsə nəsə artıq bir şey paylaşır, yaxud söyüş xarakterli və yaxud da təhqir xarakterli. Məsəl üçün, siz mənim şəkilimi paylaşırsınız, təhqir edirsiniz. Mən onu repost edirəm Instagrama. Instagram baxır, düzdür, orada robot olur, amma robot sistemindən keçirdir. İyi görür, onun kimisə elə bir, belə deyə tüşlər demişəm, kurallarını ihlal edirsə, səhifəni bağlayır. İndi bizə müraciət eləmişdi Kamil qardaş, şimdi yaxın zamanda 1-2 gün ərzində inşallah yenidən səhifəsi aktivləşdirəcək. Talih çox az danışır, mən Talihdən elə soruşmaq istəyirəm. Çünki bax, biz dedik ki, bayaqları Sevinç bacıları hələ ki birinci yerdədir məşhurlar arasında, deyilmi? Nəsə Nadir Qafarzadə nə yaxşı oralara gəlib çıxmayıb? Nadir Qafarzadənin mən bilən səhifəsi bir dəfə silinib, yenisini açıb. O ikinci dəfə bilirib, deyirəm axı. Birinci sevinç bacılarıdır. Siz marağındasınızmı Instagramda daha da yüksəldəsiniz özünüzü? İradə xanım, bundan sonra özü. Sagopdan soruşaq ki, o sevinç bacıları ilə əlaqəbiz var yoxsa yox? Onu olsa da belə məlum məsələdir, şey demərəm. Fake profilləri, çünki bacıları normal tanımırlar şəhərdə, amma bu dəqiqə birinci yerdir. Yox, Sagop qədər məşhurlar. Bacılar gündə veriliş aparırlar hər gün. Veriliş aparırlar hər gün. Veriliş aparırlar deyil, ən azından sənət baxımında. Mən düşünürəm ki, o fake profilləri satın şey. Nərbədə, röya qədər məşhur deyil. Röya qədər sorulmazaq o istənilər. Röya qədər tanımamaq demək düzgün, yəni bu bacılar gündə həftənin 5 günü canlı veriliş aparırlar. 9 gün adam, onun sosial şeylər də yoxdur, xalqa yaxın nəsə problemlər qabartsın və yaxud da nəsə hansı hadisələr bir şey eləsin ki, xalqsın ki, yox, səs olmasa da məsəl üçün, mən bunun hansısa bir jestini görəm. Amma bu adamların heç biri, yəni varlığı da yoxdur, mən birinci yerdirlər, onun gözünü soruşdur. Yerə olur layıqlar. Mən hazbən dediyinə razıyam, çünki biz niyə? Əgər məni bu günləri 474 min insan izləyir, mənim bir paylaşdığım şəkilmə gəlir 40 min, 50 min like. Yaxşı, sizi əgər 900 min insan izləyirsə, niyə paylaşdığınız şəkildə 2 min like gəlir? Cavab ver də sahib, işlərimi görürsən, cavab ver. Cavab ver, patladı mənim o. Zorla gözəllik olmaz, saxtakarlıqla hara qədər getmək olar. İnsanlar da... Bu günləri məni çox üzülür. Valla, çox yaxşı yerlərə getmək olar. 420 min artıq keçən bir izləyicim var. Halal izləyicimdir, sağlam izləyicimdir. Yəni bunu hər kəs deyə bilər. Mənə də təklif gəlib. Sizə 400 min izləyici var da, nə qədər like gəlir məsəl üçün? Prosmotor, video nə qədər prosmotor gəlir? Videolarım 100 mini keçirmə, 130 min, 140 min. 100 minə hər videoda? Bəli, videolarım yüksək gəlir. Yoxlayaq da, əlimizin altında deyil. 60 min də var, 40 min də var, 80 min də var, 70 min də var. Əgər Damla xanım Sagopdan indi tanış olubsa, demək ki, orijinaldır. Yəni, bəli, mən... Bir qədər qopalıyam. İnsanlar da sırır, bak bir an. İnşallah bir ayağa 600 mənə bu lazımdır, çox özür istəyirəm. Mənə lazım deyil, mənim orada 1 milyon izləmə olsun. Yaxşı, bax deyirsiniz belə, sizdə 400 min, sizdə 400 min, nə qədər. Bax, orada bir göy xət çıxır, belə bir göy quş görürsünüz. Xaricilərdə daha çox, müəllərdə. Paneli qəbul eləmir. Kimi qəbul eləmir? Paneli qəbul eləmir, yəni vurulmalı. Yox, sən Azərbaycanda, mən o şeyi öz üstümə götürmüşəm, onun qiyməti 1200-1300 dolar arasıdır. Gördün mü? Yəni rəsmi olan bir səhifə var, ad çəkməyəcəm, mən vurmuşam panel. Yox, bilirəm. Amma ad çəkmirəm. Quş da vermişsən, hə? Quşa vurmuşam, bəli, ad çəkmirəm. Gəlin, bədəli. Onu nəyə görə verir? İnstagram onu nəyə görə verir? İnstagram sənin təhlükəsizliyin üçün verir. Yox, bilirəm təhlükə, axı o panel nəyə lazımdır? Yox, panel şəhbətli. Mən sənə demirəm, paneli vurma. Yox, mən söz qarşıda deyiləm. Bax, indi biz Damlanın səhifəsinə baxırıq. Can dostum adında birbaşa monitorlarda da görünür. 68509. Sonra başqa bir köhnə videolara baxaq. Canlı, oxuyan 137165. Yaxşıdır, Sagop? Paylaşım neçə saat əvvəl olub? Yox, yəni biz köhnə videolarına baxdım. Saatına indi burada baxamayacağım. Deməli, lap köhnə videolarına baxıram. 52806 var. Yəni, hər halda bir 50 mini keçmiş bir rəqəm var. Normaldır. 400 min izləyiciyə... Mütəxəssis kimi sən qəbul edirsən. 400 min izləyiciyə əsasən normaldır, bəli. Sahib, indi bir şey soruşum. O göy xətti hamı elə bilir ki, nə qədər çox like gəlsə, mənə o göy xət çıxacaq. Yox, o göy işarəni hər kəsə verilmir. Ümumiyyətcə, çox adam məsələsini yazırlar ki, mən ondan istəyirəm, məndə də olsun. Hər yolda, baxırsan, duruz yazısına, follow-una baxırsan, 300-500 nəfər
heç bilmirsən nə yazasan. Yəni hər adama onu vermirlər. Ümumiyyətcə onu almaq üçün ilk növbədə Google-da Wikipedia-n olmalıdır. Məsəl üçün saytın olmalıdır. YouTube-da kanal olmalıdır, Facebook-da kanal olmalıdır. Hamısı bir-birinə olmalıdır sayt. Məsəl üçün Damla xanım üçün məsəl üçün əgər sayt varsa, Facebook varsa, hamısı Google-da, YouTube-da vardır. Biz özümüz də qıraqdan görürük ki, düşüb bir şey. Hansı ki axtarışa Wikipedia-da varsa, yəni 15-20 gün ərzində onu xərci var. Bəli, yox, 15-20 gün ərzində sırf xərci onun $500 məbləğində markın öz cibinə gedir. Yox, $500 markın öz cibinə gedir. Belə amma Azərbaycandan onu biz eləyə bilirik, məsələn, amma Azərbaycandan eləyə bilmirik. Bizə, mən onu o funksiyaya eləməyə girirəm, mənə deyir ki, sən bulunduğun ölkəyə bu icazə verilmir. Azərbaycan, yenə deyirəm, bizim serverə çıxışımız yoxdur. Amma onu Türkiyə vasitəsilə biz elətdirə bilirik. Türkiyədən məsəl üçün. Amma Azərbaycanda da elə məşhurlar var. İlhamə Qasımovadır, Aksana, bir də Aygün Kazmova. Biz sosial şəbəkədən danışanda hamısına toxunmalıyıq. YouTube-dan danışmadıq. YouTube barədə biz onun mütəxəssisindən müsahibə almışıq. Hüseyn bəy dinləyək. Sonra söhbətimizə davam edək. Azərbaycanda YouTube normal qəbul edilmir hələ ki. Amma dünyada YouTube böyük bir video portal olmaqla bərabər eyni zamanda böyük bir qazanc mərkəzinə çevrilib. Bu günləri istər YouTube-da, istər də sinemalarda onların böyük izləyiciləri mövcuddur. Biz götürsək Azərbaycan üzrə hər tıq başına maliyyəsi 0,5 sent olursa, o zaman 100 min baxışa təxminən $150 kimi hesablanır. Azərbaycan videolarına tək lokal olaraq Azərbaycanda deyil, yaxın ölkələrdə, yəni istər Avropada, istər Amerikada izlənməsi mümkündür. Ona görə də orta statistika vermək olunur. Çünki Instagramda butlar vasitəsilə, robotlar vasitəsilə abunə yığılır ki, bu da müəyyən bir ay, iki aydan sonra sıfırlamaya gedir. Yəni istər gizli IP-lər vasitəsilə abunə toplanılır. Yəni bu istər istəməz, istər Facebook olsun, istər Instagram və YouTube olsun, robotların müəyyən bir analitika var. Yəni statistikanı apardıqdan sonra məlum olur ki, yəni bunların abunəsi real deyil. Ona görə də həmin toplanan məsələn 100 min, 200 min abunə sıfırlana bilir. İstər Instagram, istər Facebook, istər də YouTube-da süni yolla, yəni robotlar vasitəsilə abunə izləyicilərin toplanması belə deyərdim ki, təhlükəli bir sistemdir. Yəni gələcəkdə hətta səhifələrin və profillərin bağlanmasına gətirib çıxara bilən amil. Bu yaxında Günay İbrahimlinin səhifəsi bağlandı. Bu, belə bir xətaların işi olmasın, ay sahib? Günay İbrahimlinin səhifəsi bağlanıb. Günay İbrahimlinin səhifəsi. Sonra siz onu deyəsən, siz müraciət eləmişdilər bizə. Onun iCloud vasitəsindən girib parol dəyişmişdilər. Mən biləni belə bir şey olmuşdu. Amma yəni, repost biz göndərmişdik və biz göndərilən kimin sonra nəsə oldu, qaytarıldı. Ümumiyyətcə, follow-un ona vurulmasının, səhifənin bağlanmasının yəni sıfırda tam. Çünki var Türklərdə, məsələn, Türk sistemi ilə follow var. Bir də ki, sırf Instagramın özünün hansı ki, icaza verdiyi bir sistem var. Biz Instagramın icaza verdiyi sistemlə vururuq. Yəni, indiyə kimi nə qədər çox səhifələr vurmuşuq, heç bir bağlamayım. Nədir ki, bayaq deyirlər 200 min, 300 min birdən silinir, nə bilim nə qədərsə. Mən özümdə 1,2 milyondur, yəni silinəsi olsaydı, hər kəsdən əvvəl məndə silinərdi. Yəni, silinmə ehtimalı yəni, olur, məsəl üçün, hər 50 mində 5 min, 6 min silinir, ondakı əlavəsini götürəndə, məsəl üçün, biz vururuq. Yaxşı, Kamil Zeynalına nə söz verdiniz? Qayıdır, qayıt vur onun səhifəsi. İnşallah... Qoy özü də işitsin də. İnşallah müraciət eləmişik Instagrama, yaxın vaxtda qayıdılacaq. Qayıdacaq, ümid var. Tanınmış Nikos Ayağı Viner, onun da səhifəsi bağlamışdı. Hansı ki, brend markanı şahit edib bağlamışdı. Onu da 15-20 gün ərzində bərpa eləmişdim mən. Bu adam xilaskardır. Amma orada deyil, YouTube-da 100 min baxışı $150 gəl. Mən də 100 mini keçib $5 gəl. O niyə eləmişsin sadəcə? Yox, elə deyil də. Bir videoya 100 min. Baxın, sizin bu YouTube-dakı həmin Hüseyin müəllimlə barınızdır müqabiləniz, deyil mi? YouTube səhifəmi, YouTube kanalımı sırf Hüseyin müəllim qoruyur, saxlayır və maliyyəsi ilə də sırf özü məşğul olur ki, YouTube onu verəndə biz onlarla faizə işləyirik, yəni mənim YouTube işimi onlar aparırlar. Gənclərimizin gedib çayxanalarda, nə bilim, topazlarda, belə deyək, qumar oyunları oynamaqla filan zərərli vərdişlərindənsə, düzdür, indi tor deyirik, biraz güldük, biraz vurmaqdan da açdıq. Amma mən düşünürəm ki, bu böyük
böyük bir addımdır. Hər halda, yəni analar ataları rahatdır. Qazancları da var. Dolanırlar, başlarını aşağı salıb telefona baxıb yaşayırlar. Biz əslində tora düşən insanlar deyilik. Yəni əslində toru yaradan. Yox, tora salan da deyilik. Sadəcə olaraq bu torun məsələn niyə qurulduğunu bilirik. Yəni niyə qurulduğunu. Tordan faydalanan insanlarsınız siz. Bəli. Bəli. Tordan faydalanan insanlar. Faydalandırandan, onlardan, maarifləndirənlərdən. Yəni ki, xaricilərlə bizi müqayisə edəndə deyir ki, siz bizim millətin adını batırırsınız. Yox, bizim məqsədimiz xaricilər göstərir ki, xaricilər əslində elə bir xaricilər yoxdur. Mənim beynimdə elə bir insanlar var. Onu xaricilər kimi adlandırıram. Bəli, YouTube-dan faydalanan insanlarımız çoxdur. Biz onların hamısını burada təbii ki, qonaq çağırmaq imkanımız da yoxdur, məhduddur. Biz bir balaca da sujet hazırlamışıq. Onu da izləyək və keçək söhbətimizi. Bugün Torda sosial şəbəkələrdə ən çox izlənilən, geniş izləyici kütləsini öz maraq toruna salan şəxsləri sizlərə daha yaxından təqdim edəcəyik. Odur ki, gözünüz və qulağınız bizdə olsun. Sevgili tut əlimdən, gedək sükləyə, rahatlıq gəzmirəm mən. Hər şey Facebook sosial şəbəkəsində dostunun paylaşımından sonra başladı. Bir anda demək olar ki, hər kəsin diqqəti ona yönəldi. Söhbət son günlər məşhurluğun zirvəsinə ucalan gənc və istedadlı ifaçı Çinara Məlikzadədən gedir. Evdə oxuduğu sözləri Əliağa Kürçaylıya, musiqisi Elza İbrahimovaya məxsus Gedək Üzü Küləyə mahnısı onu bir gecədə milyonların sevimlisinə çevirdi. Gəzmirəm mən, gedək üzü küləyə. Onu sosial şəbəkələrin fenomeni adlandırmaq daha doğru olardı. Çünki 4-5 il əvvəl efirdə olanda bu qədər populyar deyildi. Amma indi Mənsur Şərifov deyəndə ilk ağla gələn çəkdiyi gülməli, amma düşünməyə vadar edən qısa videolar, yəni Vine-lar gəlir. Onun burasında ləkə var, yakalarsa gidərmi? Ləyəbsən? Yaxalaşmaq, yəni yusakı. Azərbaycanın ən məşhur uşağını tanımağa nə deyirsiniz? 3 yaşlı dəb blogeri Banu Murad hazırda bir çox yerli ulduzlardan daha məşhurdur. Dünyanın hər yerindən izləyicisi olan balacanı hazırda Instagramda nə az nə çox düz 666 mindən çox istifadəçi izləyir. Bu popülyarlıq sayəsində balaca Banu hətta bir neçə məşhur markanın simasına belə çevrildi. Dünyada sehirli video adlı montajı bilən insanların sayı parmaqla sayılacaq qədərdir. Onlardan biri də Zamiq Mirzəyevdir. O, son günlər Instagramın fenomeninə çevrilib. Bu gəncin hazırladığı videolar qeyri-adiliyi ilə diqqət çəkir. Bir çox yerli brendlərin siması seçilən Zamiq bu hobbisini gəlir mənbəyinə çevirməyi bacarıb. Sujetimin müzakirəsini sizin öhdənizə buraxıram. Torumuza düşən qonaqlarla verilişimiz isə qaldığı yerdən davam edir. Biz Çinarəyə verişi çağıranda dedi ki, mən fevral ayına qədər tamamilə doluyam. Və bu gözəl əsəri də ortaya Hacı bəy çıxartdı. Mahir biridir, xoşbəxt elədi. İndi də Hacı bəy Çinarəni məşhurlaşdırdı. Gözləyirdiniz mi bu nəticəni? Əslində, mən Çinarəni 4 ildən çox tanıram. O da bayaq Damlı xanım dediyi kimi düşünürdü ki, tutaq ki, maddi biraz sıxıntısı vardı, efrilə çıxmaq pulundan falan. Və bir həftə sonra Türkiyəyə qayıtmaq fikri vardı, çünki orada oxuyurdu, orada səhnə alır Türkiyədə. Qayıtmaq fikri vardı və toya göy gəlmişdi, Bakıya müvəqqəti gəlmişdi. Mən dedim ki, əslində Vine-ları düşündüm, çünki Vine-larla tutulan qardaşları düşündüm ki, adi bir dənə canlı ifanı mənə göndər axşam. Bu dərə oldu ki, saat 11-də biz ayrıldıq ondan, saat 3-4-də gecə vaxt göndərdi mənə. Mən onu qoydum bizim Az Xəbərin Facebook səhifəsində, Gedək Üzü Küləyə mahnısını və açığı deyim ki, gözləmədiyim reaksiya oldu. Çünki bir gün ərzində 30 mindən çox like gəldi və demək olar ki, Facebookda bütün aktiv istifadəçilər, tutaq ki, ən çox dostu olan şəxslər, böyük səhifələr, qruplar hamısı bu mahnını paylaşdı. Və bundan sonra da demək olar ki, bir mahnı ilə Çinara, tutaq ki, sonra klipi çəkildi, klip təqdimatı oldu və indi əgər siz deyirsiniz ki, həqiqətən də fevral ayına qədər vaxtı yoxdursa, düşdüm ki, nə mutlu bizə. Yəni, Allah onu yoruna açıq. Bəli, bəli, bu
həm də savabdır. Bir də xanım, bir şey deyim, mən də məsbil ilk dəfə Hacı bəy paylaşıb, sağ olsun. O vaxt elə 2013-cü. Yoldaşınıza bir sevgi, etiraf edib, yoxsa evlənmək təklifi idi? 14 fevral idi, yəni elə bir video çəkmişdi. Məhz az xəbər paylaşdığına görə, mən onun ilk yəni, paylaşılan video, yayılan video olmuşdu. Yəni, təşəkkür edə bilməmişdim. Canlı-canlı. 2 ildən sonra. Biz bəzi şirkətlərdən danışdıq. Yəni, mənim son suallarımdan biridir. Bəzi şirkət rəhbərləri var ki, bunlar pul xərcləmələri ilə hansı ki, bu panel vurmaq deyirsiniz. Panel vurmaqla məşğuldur. Amma niyə bizim, bax istəyirəm, mütəxəssisimizdən Vahid Məhəmmədə sorum, Vahid Məhəmməd, bizim şirkətlərimiz qaçırlar real pul verib, səliqəli şəkildə Facebooka pul ödüyüb, reklamları orada çıxır da, Instagramda da çıxır. Niyə qaçırlar bunlar? Bu müəyyən bir yarışdır. Bizim haqqımızda pis də fikirləşə bilər bu Mark müəllim. Əgər sən tutalım ki, başqa bir böyük şirkətsənsə və sənin tutalım ki, PGV cəmi 15-20 min like eləyibsə, bu milli biznesmen nöqtəyi nəzərdən biabırçılıqdır. Və sadəcə sənə görə deyil, bilirsiniz ki, bizdə belə deyək də qohum qonşu söhbəti var. Hı-hı. Yəni ki, ətrafdakilər nə deyəcək? Bu biabırçılıqdır. Niyəyək? Sağ olsunlar, necə deyərlər, əjdahalar və necə deyərlər, onun sayəsində bu artıq qeyri-ixtiyari yarış olur. Yəni ki, bunlar bizi keçiblər, biz də bunları keçməliyik. Və ona görə də aydın məsələdir ki, 3 dənə amil var. Ucuzluq, keyfiyyət və tezlik. Əgər tez istəyirsənsə, bu bahalıdır və keyfiyyəti ona görə də aşağı düşür. Üçü birdən yüksək ola bilməz, mümkün deyil. Burada bizim deməli muradımız var, balacağımız var. Bugün hazırlığa getməyib, Hüseyin sənin üçün gəlib. Bəs belə, sənin çox qəribə eynəyin. Harry Potter oxşadır. Eynəyin, çox maraqlı obrazdır. Həm də bu obrazda Harry Potter oxşadır sizi. Bəlkə uşaqlar oradan doğmalıq hiss edirlər, o da ola bilər. Yəni şirinlik də var öz yerində. Bir mütəxəssis kimi burada sahib səni əyləşdirmişik. Mənim üçün indi bir maraqlı şey, bu insanlar təhlükəsizliyini orada necə qorusunlar? Bu tora düşməsinlər. Instagram, Facebook. Hər ikisində. Çox insanlarda bir dənə adət var ki, kiminsə profilini məsəl üçün Instagram tərəfindən yoxa çıxanda və yaxud da parolu dəyişiləndə ümumiyyətcə sıraca ağla gələn hacker-lər qırdı. Hacker anlayışı ümumiyyətcə Azərbaycanda mənim heç ağlıma gəlmir ki, hacker, sıfır dərəcəsində. Hacker yerindən duran üstünə hacker yazıb. Kimə əl vurursan deyir hacker falan kəs. Yox, hacker yox, hacker anlayışı yoxdur. Hacker kimi mən tanıdığım bir dənə dünyada qrup varsa, anonim mas qrupudur. Onlar hansı ki Barack Obamanın şəxsi sənədlərini ələ keçirən bir qrupdur. Mən bir də onları tanıyıram, başqa heç kimi tanımıram. Biz onları bu zolara lazım deyirik. Onlara lazım məsələn. Yəni qaldı ki, bir də görürsüz Azərbaycanın səhifələrini dağıdırlar axırlar. Ya ermənilərin səhifəsi təhlükəsizdir. Yox, o başqa şeydir. Onlar başqa şeylərdir. Onlar saytlardır. Məsələn, Instagram olsun, Facebooku Mark özü yaradıb, Instagramı Kevin yaradıb və Instagramı Kevindən Mark alıbdır. Və ikisini bir-birinə kontrakt edib, bağlayıb. İkisi də bir-birinə, elə bir Instagrama gidən yol Facebookdan keçir, belə deyək. İkisinin də təhlükəsi hər iki sosial şəbəkə üzrə milyardlardan pul təhlükəsi üçün ayırır bu insan. Yəni, o dünyaca hamının təhlükəsini öz üzərinə götürür. O yaranmır ki, mən səhifə astım, kimsə yoldan keçən mənim profilimi qırsın və yaxud da neynəsin. Elə bir anlayış yoxdur. Sadəcə insanlardan, məsəl üçün, sizdə İradə İsaq, İradə Atlanxat İsaq adınızdır. Parolunuzu qoysunuz İradə 1-2-3-4-5. Sizlə prinsip olan adam yazır parola, adınızı yazır login yerinə, parola yazır İradə 1-2-3-4-5. Girdi profilə təsadüfən, hər şey dəyişdi, bu olduqca hacker bizim anlayışımızda. Amma o hacker anlayışı getmir. Tutaq ki, məsəl üçün, İradə yaşınızı, məsəl üçün yaşınızı, tutaq ki, yaşınızı, İradə məsəl üçün, indi hardansa təvəllüdünüz öyrənir, 1980 yazı girdi. İnsanlara yəni məsləhət olar ki, maillərdə belə bir şey var, onu deyim, bəlkə sən təsdiqləyirsən, belə bir variant var. Məsəl üçün, inboxa yazırlar ki, o sayta şəkli sən özün verirsən, deyirəm, nə şəkil? Girirəm sayta, görürəm, saytda başqa adlar, amma Facebookdan login parol istəyir. Deməli, o insanlar tərəfindən yaranmış, insanlar tərəfindən yaranmış linklərdir. Bu hallara düşməyək. Feyz linklərdir. Göndərlər ki, məsəl üçün, yaxınlarda bir Tünzaliyyə xanım var, fotoqraf, ona göndərmişdilər ki, burada sizin şəkilinizin haqqınızda xəbər vardır, nəsə, girin, baxın, açıq şəkil qoyublar. Girib ora,
profil yarım saat sonra bunu da atıbdı, hər şey atıb. Onu düzdür, bir saat içində biz qaytardıq, bərpa elədik və həmin adam, direktə yazan adama, məsəl üçün, yazır ki, mən o məqsədini eləmədim və yaxud nə məqsədini eləmədim. Amma halbuki girirsən o linkə, profil hər şey dəyişilir. Yəni, insanlara məsləhət olar ki, maildən, maillərinizi təsdiqləyin, nömrə qoyun və parolları da mürəkkəb parollar istifadə edin. Başqa da şey istəyir. Qardaşımızdan düzdür, izləyici artırmaq üçün yox. Öz Instagram səhifəmi rəsmiləşdirmək üçün qardaşıma mütləq müraciət edəcəm. Bundan sonra göy işarələri çox görəcəyik. Mən belə başa düşdüm. Mən istəyirəm ki, ekspertlərimizi son olaraq müraciət edeyim. Mən əslində Hüseyni təbrik etmək istəyirəm. Ona görə deyil ki, onun çoxlu sayda followeri var və ya çox populyardır. Ona görə ki, onun tutalım ki, Instagramına bir mütəxəssis baxır, ondan sonra YouTube-una başqa bir mütəxəssis baxır. Komanda ilə işləyir. Əslində pis olmazdı ki, bu kimi növbəti verilişə siz eyni zamanda sosial şəbəkələrdə populyarlaşmağı və ya onları düzgün bir şəkildə idarə etməyi bacaran, yəni ki, CMM-lə, sosial media CMM-lə, sosial media menecerlərdən kimisə dəvət eləyəsiz ki, onlar da burada düzgün yolları göstərsinlər ki, məsəl üçün Damla xanım deyir ki, populyarlaşmanın birinci səbəbi nədir? Səmmiyyətimdir və necə deyərlər, ifadə düzgünlüyüdür. Düzdürmü? Yəni, bir çox adam elə məhz ona görə yüksəldə bilmir ki, onlar sadəcə və sadəcə bacarmırlar. Eyni xəbəri tutalım ki, sadəcə mətni yerləşdirsən, onu 15 nəfər like eləyər. Əgər ora gözəl, düzgün bir şəkil qoysan, onu 1500 nəfər adam like eləyər. Yəni, bu cür şeyləri, psixolojik aspektlər var. Yəni, bunları bilən, bunları düzgün bir şəkildə istifadə eləyən profesional agentliklər var, profesional insanlar var. Onlara müraciət edəsən. Pis olmazdı ki, bəli, burada bunlardan da bir nəfər olsun və o da başa salsın ki, əslində bu cür insanlar bunların xidmətlərinə də müraciət eləyə bilsinlər. Əvvəllər bizdə bir stereotip vardı ki, məsələn, oğlanlar var, şərait yoxdur və yaxud da mənim imkanım yoxdur, reqamağa gedə bilmirəm. Amma məsələn, bu üç şəxsin xüsusən simasında biz gördük ki, Azərbaycanda həqiqətən də insana əgər istəyadı varsa, xüsusi qabiliyyəti varsa, ona xalq dəstək olur, xalq onun yanında olur. Bu baxımdan da mən düşünürəm ki, indi bizim televiziya qarşısında bizi izləyən çox milyonlu insanlar ruhdan düşməsinlər. Kitlər, bunlar kitlərdirlər, Facebook kitləri. Mən qonaqlardan deməli üçünü əvvəldən izləyirdim. Hüseyni, Damla xanımı, Talihi izləyirdim. Sahibi buyum, burada tanıdı. Və mən sonda bir dənə onu arzuluyuram ki, hamı bu üç nəfər kimi halallıqla yıxsın. Yıxsın. Həqiqətən. Bu sahibin törəyinə görə demirəm. Yəni, siz sahibin alverini öldürmək istəmirəm, amma ona yalnız təhlükəsizlik üçün müraciət eləsinlər. Bəli, həqiqətən. Və o da belə halallıqla auditoriya yığmış adamların səhifəsini qorusun sadəcə olaraq. Bəli, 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 mən qısa deyəcəm, hamıya uğurlar arzulayıram. Sən özün də həmin o tordasan, tor qurursan. Bəli, bəli. Tor qurursan və sənin də özünün izləyicilərin var. Mən təşəkkür edirəm qonaqlarıma, studiyadakı gənclərimizə, ekspertlərimizə, çox sağ olun gəldiniz, tamaşaçılarımıza bu axşam vaxtı. Axıra kimi bizi izlədinizsə, bizim torumuza düşdünüzsə, sizə təşəkkür edirəm. Belə də ki, tor qurmaq asan gəlməsin sizə. Orada qurban olmaq asandı, onu qurmaq elə asan məsələ deyil, bu ağıl istəyir, fərasət istəyir. Biz də gedirik yeni torlar qurmağa. Arzu edirəm ki, qurban yox, qəhrəman olasınız. Sağ olun, gecəniz xeyir.